artıq deməli İlham Əliyev növbədən kənar parlament seçkilərini təyin edib 1 sentyabra. Bəli, başdan qeyd edeyim ki, seçkilərin bu şəkildə təyin edilməsi, Milli Məclisin özünü buraxmaq haqqında müraciəti və bunun əsasında İlham Əliyevin də COP29-u əsas götürərək Konstitusiya Məhkəməsindən rəy alıb parlamenti buraxması Konstitusiyaya ziddir. Azərbaycan Konstitusiyasında bəli, prezidentin Milli Məclisi buraxmaq səlahiyyətləri var. Amma hansı hallarda o bu səlahiyyətdən istifadə edə bilər? Konstitusiyanın 98-1-ci maddəsində yazılıb. Yəni, məsələn, baş nazir təyin eləmək istəyir, təqdimat verir, 2 dəfə də ardıcıl olunan imtina edir təsdiq eləməkdən. Milli Bankın idarə heyətinin üzvlərini təsdiq eləməkdən 2 dəfə ardıcıl imtina edir və başqa vəzifələrini həyata keçirmir. Orada da sadalanıb hamısı 98-1-ci maddədə hansı hallarda deməli parlament prezident tərəfindən buraxıla bilər, onun əsasları var. Yəni parlament oyuncaq deyil ki, parlament əslində indi Azərbaycandakı parlament bu vəziyyətə salınıb. Normalda bu balans yaratmalıdır icra strukturu ilə. Qanunverici hakimiyyətdir və ali icra hakimiyyətinə balans yaratmalıdır. Görürsünüz Amerikada Konqres nələr edir deməli prezidentə qarşı. Yəni balans yaratmalı olan digər hakimiyyət qolu hansı beynəlxalq tədbiri bəhanə edərək buraxıla bilməz. Və bununla bağlı artıq hüquqşünaslar da rəyini bildirirlər. Birinci, biz bunu vurgulayaq ki, Azərbaycanda, deməli, prezidentin öz mülahizəsinə görə fakt ki, parlamenti buraxmaq ənənəsi formalaşır. Yəni, artıq konstitusiyon məcradan çıxıb Azərbaycan. Bu konstitusiyon hüquq deyil. Konstitusiyada belə göstərilir. Beynəlxalq tədbir əsasında hansı ölkədə parlament buraxılır? COP29 olacaq, özə nə vaxt? Seçkilərdən 8 gün sonra başlayacaq. Gəlsinlər, xoş gəlirlər, geçsinlər, tədbirlərini keçirsinlər. Bunun Azərbaycan parlamentində nə dəxli var? Deməli, məsələnin hüquqi tərəfinə birinci diqqəti cəlb eləmək istəyirəm. İki, Azərbaycanda biz deyirdik ki, bu seçkilər deməli yayın qızmarına təyin ediləcək. İndi fikir verin, indi mən israrla deyirdim ki, avqust ayı olacaq, bir gün keçirdib sentyabr ayının birinə təyin edib. Amma kampaniya dövrünə vaxt olacaq. Baxın, iyul, avqust ayları tam. Azərbaycanın ən isti ayları, Azərbaycanda parlament seçkiləri ayları olacaq. Amma əlbəttə ki, əsas bu deyil. Əsas bu deyil, əziz həmvətənlər. Kaş ki, Azərbaycanda rəqabət mühit olardı. Eybi yox, biz elə iyul ayında, avqust ayında da yarışardıq. Orada problem olmazdı. Azərbaycanda rəqabət mühiti yoxdur. Azərbaycanda seçkiyə heç bir maraq yoxdur. Və üstəlik də hər ehtimala qarşı işlərini sağlama almaqdan ötürü, qarantiyalı eləməkdən ötürü bu yayın qızmar ayları seçilib ki, baxın, namizədlərin irəli sürülməsi, imzaların toplanması, guya o seçici görüşlərinin keçirilməsi, bunun hamısı düşsün iyul-avqust aylarına. Təsəvvür edirsiniz? Deməli, bu o deməkdir ki, Azərbaycan hakimiyyəti bir mənalı şəkildə Azərbaycan xalqını seçki prosesində oyundan kənara salır. Deyir ki, o məşhur deməli, karikatura hər dəfə yadıma düşür, mənim o Məzahir Pənahovu çəkiblər. Deyir ki, siz əziyyət çəkməyin, qutuları biz özümüz dolduraraq. Baxın, indi seçki komissiyaları və bütövlükdə Azərbaycan hakimiyyəti Azərbaycan xalqına deyir ki, siz narahat olmayın, seçkini biz sizsiz keçirdərik. Bax, bugün bu seçkilərin İyul-avqust aylarında bu seçki dırnaqarası kampaniyası, hansı kampaniya var ki, keçirilməsi ona yönəlib. Deməli, əsas məsələ seçki mühiti ilə bağlıdır. Ona görə də mən bir daha vurulamaq istəyirəm ki, biz aprel ayında mitinglərlə bağlı müraciət edəndə demişdik ki, Azərbaycan hakimiyyəti əgər Azərbaycanı azacıq da olsa irəliyə aparan, onun beynəlxalq imicində azacıq da olsa müsbət gətirən, onun Avropa Şurasına qayıtmaq şansı yaradan bir seçki keçirmək istəyirsə, oradan müxalifətin iştirakı təmin olunmalıdır. Müxalifət hansı halda seçkiyə qatıla bilər? Biz aprel ayından bunun xəbərdarlığını etmişik. Sərbəst toplaşma azadlığı olacaq. Siyasi məhbuslar azad ediləcək. Seçki komissiyalarında müxalifətin təmsilçiliyi mümkün olacaq. Yox, bu şərtlər olmayacaqsa, müxalifətin seçkidə iştirakı mümkün olmaz. Mən əlbəttə ki, rəsmi qərarımız haqqında bir şey deyəmirəm hələ ki, çünki biz deməli həm Xalq Cəbhəsinin rəyasət heyətində, həm Milli Şura Koordinasiya Mərkəzində yaxın günlərdə müzakirələr keçirəcəyik və rəsmən qərarımızı verəcəyik bu seçkilərlə bağlı. Amma bizim indiyə qədər ki, formalaşmış bir mövqeyimiz var və bu mövqey bunları nəzərdə tutur. Hətta prinsip etibarilə nəzər cəhətdən bir neçə gün bəlkə vaxt var, amma bu bir neçə gün ərzində də prinsipcə İlham Əliyev vəziyyəti dəyişə bilər. İstəsə, ona lazımdır mı bu? Belə görünüşü lazım deyil. O xalqsız keçirmək istəyir seçkilər. Nəinki müxalifətsiz, xalqsız keçirmək istəyir. Yox, əgər
Yenə də deyir, çıxmayacağına ümid çoxdur prinsipi ilə. Hələ də əgər nəzəri cəhətdən bizim də seçkiləri hələlik boykot eləməklə bağlı qərarımız yoxdur. Bu bir neçə günün ərzində İlham Əliyev siyasi məhbusları azad etməklə, sərbəst toplaşma azadlığının təmin olunmasını bağlı açıqlama verməklə, təbii ki, biz dərhal ondan başlayacaq istifadə eləməyə və seçki komissiyalarında müxalifətin təmsilçiliyini təmin eləməklə ona nail ola bilər ki, Azərbaycan müxalifəti seçkilərə qatılsın. Tam demokratik seçkilər ola bilməz bu şəraitdə, çünki seçkilərdən əvvəlki illər ərzində biz məhrumiyyət şəraitində olmuşuq. Amma müəyyən bir rəqabət mühiti olar və dünya birliyi tərəfindən də bu hardasa irəliyə atılmış addım kimi qiymətləndirilə bilər. Yox, əgər bunlar olmayacaqsa, mən inana bilmirəm ki, deməli, müxalif mövqeyində səmimi olan insanlar nə deyib, nəticəsi öncədən bilinən, rəqabət imkanı olmayan, səslərin sayılmasına nəzarət imkanı olmayan, mitinglər keçirmək imkanı olmayan bir seçkiyə qatılacaq. Və nəhayət, bir şey də bilmək lazımdır, əziz həmvətənlər. Bizim bu parlament seçkilərində potensial namizədlərimizin də xeyli səhbsizdədir. Bizə danışdığı 303 nəfər siyasi məhbus var. Buna abstrakt, sadəcə statistika kimi baxmaq lazım deyil. O 303 nəfərin arasında tam məsuliyyətlə deyirəm ki, onlarla potensial deputatlığa namizəd var. Əlbəttə ki, Milli Şura Koordinasiya Mərkəzinin rəhbəri hörmətli Tofiq Yaqublu başda olmaqla. Təsəvvür edin, belə bir adam da hətta həmin o siyasi məhbus sırasındadır. Və onlarla tanınmış siyasətçi, ictimai xadim, hansılar ki, potensial deputatlığa namizəddirlər, onlar həbsdədirlər hal-hazırda. Mən hətta sizə belə deyərdim. Mən əminəm ki, bugün hələ ki, belə deyə, yarım azadlıqda olan Azərbaycan Xalq Cəbhəsinin, Milli Şuranın rəhbərliyini hələ bir tərəfə qoysaq, sadəcə bax o həbsdə olan, o siyasi məhbus siyasında olan şəxslərlə Milli Məclisin hazırkı tərkibinin arasında, xalqın arasında gerçək bir seçki keçirilsə, həmin o siyasi məhbusların birlikdə ağırlığı həmin o İlham Əliyevin təyin elədiyi millət vəkillərinin ağırlığından xalqın əzində çox olar. Deməli, potensial deputatlar Kürdəxana həbsxanasında, başqa-başqa cəza çəkmə müəssisələrində. Seçkiləri müşahidə eləyəcək şəxs Anar Məmmədinin rəhbərliyi elədiyi minlərlə yerli müşahidəçiyə rəhbərliyi eləyirdi, o da həbsxanada. Seçkiləri işıqlandıracaq jurnalistlər də həbsxanada. Yaxşı, potensial namizəd həbsxanada, müşahidəni təşkil edəcək şəxslər həbsxanada, medianı təmin edəcək şəxslər həbsxanada, deməli, namizəd yox, müşahidəçi yox, işıqlandıran da yox. Bu necə seçki olacaq? Ona görə də hesab edirəm ki, biz bilməliyik ki, bu şərtlər daxilində artıq Azərbaycan hakimiyyəti hətta imitasiyadan da imtina edir. Yəni, seçki yox, seçkinin imitasiyası da yox, seçki şovusu. Sadəcə protokol yazmaq, baş aldatmaq. Ona görə də hesab edirəm ki, əlbəttə ki, belə bir seçkidən Azərbaycan hakimiyyəti nə qazanar? Ciddi heç nə. Özlərini aldadacaqlar ki, güya qazanacaqlar. Öz aləmlərində nə qazanacaqlar? Mən deyim sizə. Bir, formal olaraq bir neçə müddətə seçkini gündəmdən çıxaracaqlar. Nə qədər müddətə? Azərbaycanda və dünyada şərtlər dəyişənə qədər. Bu formada seçiləcək parlamentin heç bir legitimliyi olmayacaq. Nə Azərbaycan xalqının nəzərində bu seçkilərin bir legitimliyi olmayacaq, nə dünya birliyinin. Baxın, dünya birliyi artıq mövqeyini bildirməyə başlayıb. Azərbaycan üzrə Aşbanın mərcəsi, demək, artıq elan eləyib ki, demək, Azərbaycanda bir ailənin əlindədir bütün hakimiyyət və demək, Azərbaycanda indiyə qədər seçkilər necə keçirilirsə, bu seçki də elə keçiriləcək. Baxın, indidən artıq Aşbadan ilkin reaksiya gəldi. Ailə hakimiyyətidir, indiyə qədər necə keçiriblərsə seçkiləri, bundan sonra da elə keçirəcəklər. Gözlənti yoxdur. Avropa Parlamentinin biz münasibətini bilirik, ABŞ Kongresinin münasibətini biz bilirik, bundan əvvəl keçirilmiş prezident seçkilərinə onların münasibətini gördük. Avropa liderləri və ABŞ rəhbərləri bu seçkilərə görə İlham Əliyev təbrik eləmədilər. Deməli, hətta demək, Avropa Birliyinin sədrinin və Avropa Komissiyasının rəhbərinin təbrikinə görə Avropa Parlamenti onlara irad tutdu. Deməli, indi bu dəfə onlar da olmayacaq artıq təbrik eləyənlərin sırasında. Çünki onlara da buna görə irad tutulub. Beləliklə, beynəlxalq legitimliyi olmayacaq. Xalqın nəzdində legitimliyi olmayacaq. Nə ilə təsəlli verəcəklər özlərinə? Müxtəlif qrupların təmsilçiləri vardır bu parlamentdə. Hökumət daxilindəki müxtəlif qrupların. Onların hamısını təmizləyəcəklər. Faktiki parlamentin mütləq əksəriyyəti olacaq Paşa Holdingin adamları. Demək, bu nə verəcək hökumətə?
müəyyən mənada daxili özlərinə əminlik verəcək ki, artıq deməli daxillərində hər hansı bir müxalifət yoxdur. Hamısı demək olar ki, indiki və keçmiş işçiləridir, təyin elədikləri. Bu İlham Əliyevə müəyyən bir daxili özgüvən verəcək, amma əslində isə parlamentin sosial bazasını daha da daraldacaq. Təsəvvür eləyirsiniz, onsuz da xalq yoxdur bu sosial bazanın içində. Xalqın bunların da xalqa bir dəxli yoxdur. İndi özləri bir neçə klandan ibarət idilər. Müəyyən bir ətraflarında oliqarxiya var idi. Onların hamısının mikrokomandaları parlamentdə təmsil olunurdular. Həmin bu korrupsioner qrupların hamısının öz komandaları var idi parlamentdə. İndi bunlar hamısı yığışdırılacaq. Deməli, yalnız Paşa Holdingə məxsus olan həmin o kadrlar, onların qohumları, ailə üzvləri gətiriləcək parlamentə və bir az da sosial bazası daralacaq hakimiyyətin. Təsəvvür edirsiniz, yəni bir var ki, onsuz da xalqdan üzülmüş bir hakimiyyətdir, oliqarxiyadır, amma çoxsaylı oliqarxların hərəsinin bir bölgədə təəssüf ki, bunu təəssüf və utanc istəyirə deyirəm, oliqarxdır, xalqın malını oğurlayıb talan eləyir, amma onun yüzdə birini kimlərəsə xərcləməklə ətrafında müəyyən bir çevrə formalaşdırır. Bu çox bizim üçün utanc gətirən bir şeydir ki, deməli, xalqdan milyardlar oğurlayan insanlar onun yüzdə birini, bəlkə də mində birini ətrafdakı ehtiyacı olan insanlara paylamaqla insanların müəyyən bir hissəsinin rəğbətini qazana bilirlər. Biz bu xasiyyətimizdən əl çəkməliyik. Bu bizim hamımıza millət olaraq utanc gətirir, amma reallıqdır. Deməli, oliqarxların belə bir imkanı vardı. İndi o imkan da olmayacaq artıq. Hamı, hər şey toplanır bir əvvə. Deməli, istehsal da, ticarət də, ithal da, ixrac əməliyyatlarda, kəsəsi özlə, iqtisadiyyat da, siyasət də, hamısı toplanır bir əvvə. Və beləliklə, təkcə ailə hakimiyyəti yox, yəni bu təkcə icra strukturlarını əldə eləmir, həm də parlamentdə ailə parlamenti olur. Ona görə də hesab edirəm ki, geniş mənada bir şey qazandırmır Azərbaycan hakimiyyətinə, amma müəyyən təsəlli qazandırır ki, aha, gündəlikdə artıq bizim seçici olmayacaq, dünyanın gərginlik mərhələsində keçdiyi bir zamanda biz elan edəcəyik ki, artıq biz 2024-cü ildə seçkilərimizi keçirib qutarmışıq. Amma nəzərə almırlar ki, artıq Azərbaycan xalqı da buna alışıb ki, seçkilər Azərbaycanda onsuz da növbədən kənar keçirilir və onsuz da artıq o, belə deyək, o kalendarla müəyyənləşmir nə parlamentin, nə prezidentin səlahiyyətləri. Deməli, indiyə qədər İlham Əliyev nə vaxt istəyibsə, seçkilər keçirilib. İndi ola bilər ki, elə bir məqam yetişə bilər ki, Azərbaycan xalqı da həm də kalendar vaxtı gözləmədən seçkilərin İlham Əliyev o mesajı verər ki, indi də parlament seçkilərinin vaxtıdır növbədən kənar, indi də prezident seçkilərinin növbədən kənar vaxtıdır. Ona görə də Azərbaycandakı real seçkilərin keçirilməsi qalır Azərbaycan xalqının bu seçkini hamılıqla istəyəcəyi dövrə və də təbii ki, dünyadakı şərtlərin dəyişəcəyi dövrə. O zamana qədər çox təəssüf ki, Azərbaycan hakimiyyətinin dəyişmək fikri yoxdur. Azərbaycan hakimiyyətinin bu gün o prosesi qaballamaq imkanı var idi. O dünyadakı böyük kataklizmlərdən öncə Azərbaycanda vəziyyəti dəyişmək olardı. Addım-addım islahatlara getmək olardı. Amma təəssüf ki, Azərbaycan hakimiyyəti, necə deyərlər, o göz çıxan qardaşların taleyindən heç bir nəticə götürmədi. Çünki biz dönə-dönə tarixdə görmüşük ki, avtoritar rejim başçıları, bir sıra ölkələrdə diktatorlar, onlar həmişə fikirləşirlər ki, bizim hələ vaxtımız var, lazım olsa geri çəkilməyə, manevr eləməyə, islahata getməyə, amma hələ ki, elə belə davam eləyək, alışmışıq, alışdığımız bu yolla gedək. Və hər dəfə də belə ümid eləyirlər, amma sonra dəyişikliklər onları yarı yolda yaxalayır və o zaman da artıq islahata başlamaq gec olur. Bütün dünya tarixi, avtoritar rejimlərin tarixi, bax bu acı həqiqətlərlə doludur. Təəssüf ki, Azərbaycan hakimiyyəti də eynən həmin yolu gedir.